Bir anlıq düşünün, Üç müşketyor yazan adam Parisin parıltısından, qılınc döyüşlərindən çıxıb gəlir, özünü Xəzərin sahilində sirli bir qalanın qarşısında tapır. Söhbət əlbəttə ki, Aleksandr Dumasdan gedir. Yaxşı, bəs onu Bakıya gətirən nə idi? Və daha da maraqlısı, o burada hansı unudulmaz, hansı faciəvi bir hekayə ilə qarşılaşdı? Gəlin elə bu hekayənin izinə düşək. Bax, bu sözlər var ha, bunlar elə-belə sözlər deyil. Bunları deyən adamı biz adədən macera romanları ilə tanıyırıq. Amma görünən o ki, özü də əsl cəsur səyyah olub. Yəni, Aleksandr Cuma üçün Qafqaz sadəcə dağlar, dərələr deyildi. Yox, bura onun üçün tamamilə başqa bir aləm idi. Sirlərlə, nağıllarla, qəhrəmanlıq hekayələri ilə dolu bir dünya. Yaxşı, bəs necə oldu ki, Üç müşketyorun müəllifi birdən-birə Parisin o səsküylü, qaynar həyatını atıb, özünü Qafqazın, deyək ki, biraz daha çətin şəraitində, qədim şəhərlərində tapdı? Məsələ ondadır ki, o sadəcə gəzib görmək üçün səyahət eləmirdi. Yox, o öz yazdığı, öz oxuduğu macəraların canlısını, gerçəyini axtarırdı. Baxın, onun marşrutu da özü kimi maraqlı idi. 1858-ci ildə Sankt-Peterburqdan başlayan səyahət onu Dərbəndə, oradan da birbaşa Bakıya gətirib çıxardı. Amma bu, xəritədəki nöqtələri birləşdirmək kimi bir şey değildi. Bu, əslində bir yazıçının ilham axtarışına çıxdığı bir səfər idi. Və qismətə baxın ki, Bakı bu axtarışın, bu səfərin bəlkə də ən unudulmaz, ən yadda qalan dayanacağı olacaqdı. İndi gəlin bir anlıq gözlərimizi yumub, özümüzü 19-cu əsr Bakısında təsəvvür edək. Hələ neft bumu yoxdur, Bakı dünyanın neft paytaxtı deyil. Bəs belə bir şəraitdə Duma bu qədim liman şəhərini görəndə nə düşünmüşdü? Onun gözləri ilə Bakı necə görünürdü? Və Dumanın diqqətini çəkən ilk şey şəhərin lap ürəyindəki üç möhtəşəm tikili olur. Xan sarayı, bir dağılmış məscid və ayaqlarını sanki Xəzərin sularında yuyan o əzəmətli Qız qalası. Amma nədənsə məhz bu sonuncu tikili, yəni Qız qalası öz sirli, biraz da tənha görünüşü ilə onun bütün diqqətini, onun təxəyyülünü dərhal özünə bağlayır. Bəli, Qız qalası. Bu ad sadəcə bir memarlıq abidəsinin adı deyil, əsla. Bu adın arxasından nəsildən nəslə ötürülən, içində sevgi olan, itayətsizlik olan, amma ən əsası böyük bir faciə olan bir əfsanə gizlənir. Və Dumanın heç xəbəri yox idi ki, o bu qalanın daşlarına hopmuş o kədərli hekayəni eşitmək üzrədir. Yaxşı, niyə məhz Qız qalası, niyə başqa bir ad yox? Bu sualın özü əslində bir açardır və bu açar bizi birbaşa əfsanənin tam mərkəzinə aparır. Çünki bu hekayə daşlardan daha çox bir qadının iradəsindən, onun öz taleyinə qarşı çıxmasından bəhs edir. Və əfsanə başlayır. Amma elə bir yerdən başlayır ki, insanı sarsıdır. Ağlasılmaz bir arzuyla. Söhbət bir atadan, bir xandan gedir ki, o öz doğmaca qızına aşiq olur. Bax, təbiətə zidd olan, bütün qaydaları pozan bu sevgi, bütün sonraki faciələrin, bütün sonraki hadisələrin təməl daşını qoyur. Təsəvvür edin, atasının bu dəhşətli istəyi ilə üz-üzə qalan qız əlbəttə ki, çarəsizdir. Amma o bir plan qurur. Yeganə məqsədi isə vaxt qazanmaqdır. Ona görə də atasına demək olar ki, mümkünsüz bir şərt qoyur. Mənim üçün bu şəhərdəki bütün qalalardan daha hündür, daha möhkəm bir qala tikdir. Və beləcə qala yüksəlməyə başlayır. Hər yeni daş, hər yeni mərtəbə əslində o qız üçün bir ümid, bir nəfəs, bəlkə də bir möcüzə gözləmək üçün qazanılmış saniyələr idi. Amma bilirsiniz, heç bir şey sonsuz deyil. Zaman da həmçinin. Və bir gün gəlir çatır ki, qala hazırdır. Artıq deyiləcək söz, irəli sürüləcək bəhanə qalmır. İroniyaya baxın ki, qızın vaxt qazanmaq üçün ucaltdığı o hündür divarlar indi onun özünün həbsxanasına çevrilir. Və o qaçılmaz gün, yəni toy günü gəlib çatır. Qız kənizləri ilə birlikdə onun üçün tikilən o taleyinin abidəsinin, yəni qalanın ən yuxarı mərtəbəsinə qalxır. Bir düşünün, aşağıda onu gözləyən bir toy məclisi, bir zülm. Yuxarıda onu azadlığa aparacaq o son seçim gözləyirdi. Qalanın lap zirvəsində, Bakı küləyinin pıçıltıları arasında o son dəfə dua edir, ruhunu Allaha tapşırır. Artıq qərar verilib. Aşağıda onu gözləyən biabırçılıqdır, yuxarıda isə sonsuzluq. Bu, onun son dirənişi, şərəfini, ləyaqətini qorumaq üçün atdığı o son addımı idi. Və o an gəlir, seçimini edir. Biabırsılıqla dolu bir həyat yaşamaqdansa şərəfli bir ölümü seçir. Vaxt qazanmaq üçün tikdirdiyi o qala, indi onun azadlığa son atlayışının şahidi olur. Və o, özünü qala divarlarından Xəzərin ləpələrinə atır. Bəli, bir faciə yaşandı. Amma bilirsiniz, hekayə bununla bitmir, əsla. İndi gələk əsas məsələyə. Necə oldu ki, uzaq Fransadan gələn bir yazıçının, yəni Dumanın qələmi, bu yerli əfsanəni əbədi etdi.
ona necə yeni bir nəfəs, yeni bir məna verdi. Məhz bu əfsanədən sonra Qız qalası adı tamamilə başqa bir məna qazanır. Bilirsiniz, o onsuz da hərbi mənada feth edilməz, alınmaz bir qalaydı. Amma əfsanə ona ikinci, daha dərin bir məna verir. Bir qızın toxunulmaz ruhunun, onun alınmaz iradəsinin simvolu. Artıq o qala təkcə daşdan tikilmiş bir abidə deyil, həm də bir iradədən hörülmüş bir abidədir. Və gəlib çıxırıq ən vacib nöqtəyə. Məhz Aleksandr Dumanın qələmi sayəsində bu yerli, bəlkə də zamanla unudula biləcək Azərbaycan əfsanəsi dünya ədəbiyyatının bir parçasına çevrildi. Düşünün, o bu faciəvi hekayəni öz səyahətnaməsində yazmaqla əslində onu unudulmaqdan xilas elədi və bütün dünyaya çatdırdı. Və bütün bu hekayə insanı düşündürür, deyilmi? Bir kənar səyyahın qələmi bir yerli əfsanəni necə ölümsüzləşdirə bilir? Bu, adamı bir sualın qarşısında qoyur. Görəsən, bizim ətrafımızda daha neçə belə hekayə var? Neçə belə əfsanə var ki, sadəcə bir gün kimsənin dayanıb onlara qulaq asmasını, onları yazıb dünyaya çatdırmasını gözləyir. Bəlkə elə hər daşın, hər qalanın altında dümanın tapdığı kimi bir hekayə gizlənir.